Sosyal şəbəkələrdə qorxunc bir foto yayılıb. Kadrlarda bir maralın boynuzuna başqa bir maralın başı ilişmiş şəkildə gəzdiyi görünür. Big Az Oxu Az'a istinadən bildirir ki, bu barədə Telegram kanalı xəbər yayıb. Məlumata görə foto Yaponiyada çəkilib. Görüntü sosial şəbəkələrdə sürətlə yayılıb. İstifadəçilər bunun necə baş verə biləcəyi barədə müxtəlif fərziyələri irəli sürüblər. Digərləri isə bu mənzərənin qorxu filmlərindən daha dəhşətli olduğunu deyiblər.